Ə, dostlar, bilirik ki, idman çox önəmlidir. Hər birimizin həyatında idman olmalıdır. Bu həftə mən Kökşünkay idman növünü təmsil edirəm. Kökşünkay. O necə olur? Bu süjetə baxacaqsan, onda biləcəksən. Emin İsmailı Kökşünkay üzrə dəfələrlə Avropa çempionudur. Odur ki, ondan çox maraqlı bir sparringimiz olur, çox maraqlı söhbətlərimiz olur. Gəlin elə həmin süjeti izləyək, daha sonra studiyamıza qayıdacağıq. Dostlar, yenə mən Fərid və yenə də idman rubrikası. Döyüş növlərini sevən hər kəsi ekrana daha da yaxınlaşmaya dəvət edirəm. Geyindən gördüyünüz kimi, bu günkü rubrikamızda Kökşünkai döyüş növünə danışacağıq və bugünkü rubrikamızın qəhrəmanı dəfələrlə Azərbaycan çempionu, Qafqaz çempionu, 3 dəfə Avropa çempionu, dünya 3-cüsü, Azərbaycan Kökşün və Full Kontakt Karate Federasiyasının yığılma komandasının üzvü İkinci dan qara kəmərin sahibi və kökşülkəy üzrə idman ustası İsmail Əmin olacaq. Nə salam. Nə gün salamlaşaq? Hoş günə gələk. Hoşun qayda salamlaşma necədirsə, görüm ki mənə göstərəsən. Hoşun qayda budur, dəyillər sıxılır, əllər birdən gələşir. Os. Os. Os, Os. Onda gəl biz düşünək ki, hal-hazırda biz döyüşə çıxırıq və kameraya doğru ikimiz də eyni hərəkəti salamlaşma edirik. Os. Os. Əmin Çoxşunkay İdmanov haqqında eşitmişəm amma bir o qədər də məlumatım yoxdur. Səyrin ki sənin sayəndə elə Çoxşunkaydan bəzi hərəkətlər mənə göstərəsən və söhbət eləyək, həm də sənnə yüngül bir sual endirəsən, razısanmı? Bəli. Onda getdi dostlar. Əmin, əvvəlcə soruşmaq istəyirəm ki, kökşünkayı neçə yaşından başlanmısan və kökşürkayı sənə sevdirən nə olub? Niyə məhz kökşünkayı? O məni kökşünkayı cəlb edən onun çətinliyi idi. Ya uşaqlıq vaxtından artıq bildin ki, kökşürkayı döyüşə xoşlanırsan? Bəli, bəli. Və artıq neçə ildir məşğulsan? 10 il. Əmin, uzun illərdir artıq karyeranı davam edir. Maraqlı bir sualım var ki, bax bu illər boyu öyrəndiklərini küçədə özünü müdafiə üçün e, tətbiq eləmək məcburiyyətində heç qalmısanmı? Əvvəllər olub, mən özüm e, küçədə çox dava sevən adam deyiləm. Çünki idmançılar küçədə davaları sevmirlər. Baxsana olduqlarına görə ancaq Əlbəttəcə. E, Bizdə e, çox şinkayda e, nizam-intizam var, salonunda var, deyənlər bir şey var. Yəni biz zalda e, məşq etdiklərimizi, yəni çöldə tətbiq edə bilərik. Yəni olub dəfələrlə olub ki, indi qaçılmazdır. Özümüzü müdafiə üçün hə. Sadəcə edəmişəm amma kiməsə zərər vermək məndə olmuyor. Yəni onlar öz güclərini belə deyim ringdə döyüş ayınında göstərilir sözün deyildir. Demək, kökşün qayıd digər idman növlərindən fərqləndirən xüsusi cəhətlər hansılardır? E, kökşün qayıd e, digər idman növlərindən, növlərindən seçilən cəhət odur ki, onun sərtliyindədir. Onun çətinliyində. Düzdür, hər bir idman növünün, döyüş növünün çətinliyi var. Sadəcə kökşün qayıdada heç bir qorucudan istifadə olunmur. Açıq əl, açıq ayaq, açıq bədənə vurulan zərbələrdir. Yani, Sadəcə bizim geyindiyimiz bu deyə qaldığı da geyin olur döyüşdə. Əlbəbəbə. Yəni 18 yaşa qədər döyüşən uşaqlarda qoruyucular olur. Ayaqlarda başmintlər, bəllərdə başda kaska olur. Amma 18 yaşdan yuxarı BD-də böyüklər arasında heç bir qoruyucu istifadə olunmur. Yəni tam açıq əl, açıq ayaq. Yəni bu da bildiyimiz kimi çox çətindir. Orda dö döyüşürsən, döyüşən zaman travma olur, sümüyə əzələ şişir, əzələ dağılır. kariyerımda heç sənin yarışlarından məna olacaq. Xassə bir zədən olubmu? Yox, şükür Allah'a çünki elə bir ciddi zədəm olmayıb. Belə zədə olub. Yəni döyüş prosesində olan travmalardır. Ya yəni, o da hər bir döyüşçüdə baş verir. Yəni əzələ dartınmağıdır, sümük. Hə, yəni bu döyüşdə olan adi travmalardır. Hər bir idmançının həyatında təbii ki, onun üçün ən əlamətdar və yoxsa ən çətin döyüş olur ki, hansı ki, onu həyatı boyu yaddan çıxartmayacaq. Sənin hər karyeranda bilirəm ki, proyektlərin çoxdur, amma onların içində yəqin ki, ən çətini və əlamətdarı oldu. Onlar hansılar isərdin ki, bizə deyəsən? Hər bir döyüş, təbii ki, hər bir döyüş, yəni çətinliklə qazanılan, yəni asan döyüş olmur. Ə yemin mənim üçün əlamətdar döyüşlərdən biri odur ki, erməni döyüşləri üzərində ə, qələbə qazandığım döyüşlərdir. Yəni onlar mənim üçün unudulmaz dəqiqələrdir. Mən heç va onları onda bilmərəm. Yəni onu heç bir cismi sən əvəz eləyə bilmərəm də. Erməni idmançını belə udub məğlub edib finala yüksəltmişəm, çempion olmuşam. Hə o ki, qaldı ən çətin döyüşə mənim əzəli rəqibim var. Bunu bütün dünyada olan çox şimkay aləmində bilir ki, biz onun əzəli rəqibi. Mən onu 2019-cu ildə Litvanın Vilnius şəhərində keçirilən Avropa üçün Avropa çempionatında finalda məğlub edədim. Hə məqsədim var idi onu məğlub edim. Dövlətlər arasında Avropa çempionu olmuşam. 2 dəfə dövlətlər arasında olmuşam Avropa çempionu. Bir dəfə yeniyetmə yeniyetmələrdə. Yeni o mənim məqsədim var e, dünya çempionu olmaq. Avropa çempionatında mən dünya çempionatına e, lisenziya qazanmışdım. Da o, o, o yarış keçiləcəkdi Yaponiyanın Osaka şəhərində. Məlum vəziyyətə görə heç bir e, yarışlar keçirilməyir. Hələ ki yarışda təxirə düşüb. Amma əsas məqsədim o yarışda dünya çempionu olmaq idi. Dostlar, Kyokushin döyüş növünü həqiqətən də mən çox sevdim. Təşəkkürlər Evin, təşəkkürlər bu məşqə görə. Mən düşünürəm ki, bütün gənclərimiz idmanla məşğul olmalıdır. Fərqlənməz bu qokuşun qay olsun və yaxud da digər idman növü sağlam qalmaq lazımdır. Bir daha təşəkkürlər Evin. Sənə gələcəkdə bol-bol uğurlar. İdmanla məşğul olun və Gəncə stansiyasını izləyin dostlar. Hələlik. Əla da fərdi sujetini izlədiyin, həqiqətən də bizim adını belə səsləndirib bilmədiyimiz idman növlərini artıq sən e, idman növlərindən sujetlər hazırlamağa başlasan, hazırlayısan, bizə göstərirsən, buna görə təşəkkür edirik. Amma hər dəsə də paxıllığım tutur. Çünki e, elə bu sujetləri hazırlayı hazırlı, bu pandemiya dövründə bəlkə də ən çox idman ediyən elə aramızda sensən. Bəli, dostlar sayəsində odur ki, sujetlər